Azərbaycanda ünvanlı sosial yardım haqqında qanunvericiliyə əsasən sosial müavinətə görə müraciət edən ailələrin Nazirlik əməkdaşları tərəfindən maddi məişət şəraitinin yoxlanması bir dəfə aparılır. Bu yoxlanışın məqsədi ailələrin ünvanlı sosial yardım alması ilə bağlı elektron şəkildə daxil etdiyi məlumatların düzgünlüyünün yerində təsbitidir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Facebook səhifəsində sosial saat verilişi Dövlət Sosial Müdafiə Fondunun Sosial Ödənişlər Departamentinin direktoru Rasim Səfərov bildirib. O qeyd edib ki, ailə ilə bağlı hər hansı bir şübhə yaranarsa, yenidən yoxlanış aparıla bilər. Amma bu demək deyil ki, ünvanlı sosial yardım almaq istəyən ailələr bir müddət sonra nəzarətsiz qalır. Həmin ailə ilə bağlı şübhə yaranarsa, yenidən yoxlama aparıla bilər. Bu yardımın verilməsində ünvanlıq, ədalətlilik, bərabərlik prinsipi var deyə Rasim Səfərov əlavə edib.